Prezident müddətli həqiqi hərbi xidmətə çağırış və hərbçilərin ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Ölkə başçısı İlham Əliyev Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il aprelin 1-dən 30-una dəyin müddətli həqiqi hərbi xidmətə çağırılması və müddətli həqiqi hərbi xidmət hərbi qulluqçularının ehtiyata buraxılması haqqında sərəncam imzalayıb. Sərəncam əsasən 2003-cü ildə doğulmuş və çağırış gününə dəyin 18 yaşı tamam olmuş. Abelə 1986-2002-ci illərdə doğulmuş, yaşı 35-ə dəy olan Azərbaycan Respublikası Silahlı Qüvvələrində müddətli həqiqi xidmət keçməmiş, müddətli həqiqi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan Respublikası vətəndaşları 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılır. 2020-ci il oktyabrın 30-una dək hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikası Qanununun 38.1.1-ci maddəsində nəzərdə tutulmuş xidmət müddətini keçmiş müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları 2021-ci il aprelin 1-dən 30-una dək ehtiyata buraxılırlar. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamın icrası üçün qanunvericilikdən nəzərdə tutulmuş tədbirləri görməlidirlər.